Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Dövlət Sosial Müdafiə Fondu 44 günlük vətən müharibəsində şəhid olmuş qəhrəmanlarımızın ailə üzvlərindən artıq minədək şəxsə sosial təminat növləri üzrə ödənişlərin təyinatına aparıb. Bu barədə Reallar Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən məlumat verildi. Onlara prezidentin aylıq təqaüdü, həmçinin pensiya, müavinətlər təyin olunub. Hazırda digər şəhid ailələri üzvlərinə də sosial ödənişlərin təyin olunması prosesi davam etdirilir. Məlumat üçün bildirim ki, vətən müharibəsində şəhid olmuş hərbi qulluqçuların, ailə üzvlərinin və müharibə iştirakçılarının sosial təminat hüquqlarının təminatına operativ dəstək göstərilməsi üçün işçi qrup fəaliyyət göstərir. Şəhid ailələrinin müvafiq sənədləri təqdim etmələrini gözləmədən bu sənədlər aidiyyatı qurumlardan alınaraq toplanır və həmin ailələrin üzvlərinə sosial təminat növləri üzrə ödənişlər təyin olunur.